30 gün it yeməyi yiyən şirkət sahibi dünyanı şok edib. Həkimlər icazə verdi, deyir. İt qidaları şirkətinin rəhbəri məhsulunun keyfiyyətini sübut etmək üçün sosial şəbəkədə 30 gün ərzində yalnız it yeməyi ilə qidalanacağını bildirib. Bununla da həm tərkibində yüksək protein olan qidaların heyvanlar üçün faydalı olduğunu sübut etməyə, həm də şirkətini reklam etməyə çalışıb. Amerika Birləşmiş Ştatlarının Texas ştatındakı Monster Milling şirkətinin prezidenti Mitch Felderhoff qarşısına qoyduğu məqsədə çatıb. Bütün dünyada canlı yayımda it yeməyi yiyən iş adamının videosu viral olub, satışlar rekord həddə çatıb. Mitch quru it yeməyi ilə qidalanma qərarından əvvəl həkimlərlə məsləhətləşdiyini və hər həftə lazımlı müayinələrdən keçdiyini bildirib. Onun sağlamlığına təhlükə yaradacaq heç bir hal aşkarlanmayıb. Hətta müsahibəsində bu təcrübədən sonra qida rasionunda xeyli dəyişiklik etdiyini və yağlı, ağır yeməklərdən imtina etdiyini bildirib. Qəza nəticəsində əllərini itirən 19 yaşlı qıza vəfat edən kişinin qolları tikilib. Shreya Siddhanagovdar adlı qızın transplantasiya əməliyyatı Hindistanda edilib. İlk aylarda pasiyent donor əllərə alışmağa çətinlik çəksə də, tədricən onları idarə etməyə öyrənib. Bir müddət sonra enli kişi qolları incəlməyə, tükləri tökülməyə, tünd rəngi Shreyanın öz dəri tonuna qarışmağa, bədəninə uyğunlaşmağa başlayıb. Pasiyent hazırda yaza, pianoda ifa edə və gündəlik məişət işlərini rahat görə bilir. Xatırladaq ki, qol transplantasiyası dünyada ilk dəfə 2016-cı ildə Böyük Britaniyada keçirilib. Dünyanın ən məşhur tərəvəzlərindən biri olan kartof vitaminlər, minerallar və qida maddələri ilə zəngindir. Bununla belə onun faydalı xüsusiyyətləri hazırlanma üsulundan asılı olaraq əhəmiyyətli dərəcədə dəyişə bilir. Məsələn, kartof püresi ən zərərli qidalardan biri hesab olunur. Mütəxəssislər bildirir ki, pürenin hazırlanması zamanı qida lifi məhv olur. Dietoloqların sözlərinə görə kartofun tərkibində C vitamini, B vitamini, o cümlədən B6 vitamini, kalium, maqneziyum, folturşusu, lif və digər minerallar var. O həm də karbohidrat və enerji mənbəyidir. Ən yaxşısı kartofu qabıqlı bişirib soyudulmuş halda yeməkdir. Soyuduqda tərəvəzin tərkibindəki nişasta davamlı olur və qan şəkərinin səviyyəsinin artmasına kömək etmir. Əksinə, bu formada olan kartof faydalı bağırsaq bakteriyaları üçün qidaya çevrilir. Kartof püresi tamamilə fərqli bir məsələdir. Məlum olub ki, tərəvəzin bu cür hazırlanması həddindən artıq zərərlidir. Tibb ictimaiyyəti Skittles konfetlərinin Rusiyada satışını qadağan etməyi təklif edir, çünki onlar hesab edir ki, Skittlesların istifadəsi nəticəsində gələcəkdə qızlarda sonsuzluq yaranır. Qadağaya dəstək verən həkimlər hesab edir ki, uşaqlar bu konfetləri yeməməlidir. Rəngli konfetlərin tərkibində olan E171 boyası, yəni titan dioksid, uşağın bədənində toplana və xərçəng riskini artıra bilər. Başqa bir səbəb isə qastritdir. Hədsiz turşulu şirniyyatlar bədəndə yaratdığı reaksiya nəticəsində allergiyaya səbəb olur. Rusiyada Skittles-ı Mars şirniyyat şirkəti istehsal edir. Həkimlərin tələblərinə şirkət nümayəndələri belə münasibət bildirib ki, Skittles və bütün qənnadı məlumatların tərkibində E171 daxil olmaqla sintetik qida rənglərindən istifadə etmirik. Məhsullarımızın istehsalındakı bütün ingredientlər Avrasiya İqtisadi İttifaqının və Rusiya Federasiyasının normativ sənədlərinin tələbinə uyğundur. Buna baxmayaraq, bir çox bloqerlər mağazada satılan Skittles-lara yaxınlaşır, videolarını çəkir və qablaşdırmanın tərkibində həmin maddə olduğunu sübut eləyir. Xatırladaq ki, 2023-cü ildə Kaliforniyada böyrək, tiroid və mədə bağırsaq xərçəngi, eləcə də əhval pozğunluğu yaradan Skittles konfetləri dövlət tərəfindən qadağan edilib. Ailələrdən gözləntilər və davamlı tənqidlər uşaqlarda özünə inamsızlıq və şəxsiyyət problemlərinə səbəb olur. Bu, onlarda uğursuzluqdan qorxma və potensiallarından tam istifadə etmələrinə mane olur. Mütəxəssis klinik psixoloq Kaan Üçyıldız bildirib ki, ailələr uşaqlarına qarşı daha anlayışlı olmalı və həvəsləndirilməlidirlər. Ona görə də uşaqlara öz səhvlərindən dərs almağa imkan verməli, uğurları qeyd edilməli, uğursuz olduqlarında isə onlarla birlikdə olduqlarını göstərməlidirlər. Həmçinin psixoloq qəddar valideynli ailələrin əlamətlərini açıqlayıb. Bu cür ailələr
işlər həddindən artıq gözləntilərlə dolu olur və yüksək standartlar tələb edir. Daim tənqid və mənfi rəy uşağın fikir və hisslərinə hörmət etməmək, uşağı başqaları ilə müqayisə etmək, azadlığını məhdudlaşdırmaq kimi göstəricilər qeyd olunub. Özünə inamın aşağı olması, özünə hörmət problemləri, uğursuzluq qorxusu, anksiyetə və depressiya sosial bacarıqlarda zəiflik, maddə asıllığı kimi riskli davranışlara meyl yaradır. Bu problemin qarşısını almaq üçün psixi sağlamlıq mütəxəssisindən kömək almaq vacibdir. Özünüzə və güclü tərəflərinizə diqqət yetirin və uğurlarınızı hər zaman qeyd edin. Özünüzü başqaları ilə müqayisə etməkdən qaçaraq məhdudiyyətlərinizi təyin edin. Limitlərinizi təyin etmək isə sizə vaxtında yox və yaxud hə deməyi öyrədəcək. Alimlər xərçəngin yaranmasını 7 il əvvəldən aşkarlamağın yolunu tapıblar. Böyük Britaniyanın Oxford Universitetinin alimləri son araşdırmalarının nəticələri ilə bağlı xərçənglə mübarizəyə mühüm töhfə verib. Onlar qanda olan təhlillərə əsaslanaraq müəyyən zülallarla xərçəngin müxtəlif formalarının inkişaf riski arasında əlaqəni tapıb. Tədqiqatda 1463 zülal təhlil edilib və bunlardan 371-i xərçəngin 19 formasından ən azı birinin inkişaf riski ilə əlaqələndirilib. Bu deməkdir ki, elm adamları bu zülalları təhlil edərək xəstəliyin yaranma riskini hələ çox əvvəldən müəyyən edə biliblər. Bu mühüm kəşf xərçəngin erkən diaqnozu və qarşısının alınması üçün yeni perspektivlər açır. Alimlər tərəfindən aparılan başqa bir araşdırmaya xərçəngin 337822 nəfərin genetik məlumatlarından hazırlanmış təhlil daxildir. Nəticədə 9 müxtəlif növ xərçəngin inkişaf riskinə təsir edən 40 zülal müəyyən edilib. Bu xərçəngin erkən diaqnostika və qarşısının alınması üçün əhəmiyyətli daha bir tədqiqat sayılır. Qlobal insan immun virusu, viral hepatit epidemiyaları və cinsi yolla ötürülən infeksiyalar ictimai sağlamlıq problemləri yaratmağa davam edir və hər il 2,5 milyon insanın ölümünə səbəb olur. Qlobal insan immun virusu, viral hepatit epidemiyaları və cinsi yolla ötürülən infeksiyalar ictimai sağlamlıq problemləri yaratmağa davam edir və hər il 2,5 milyon insanın ölümünə səbəb olur. Ümumdünya Səhiyyə Təşkilatının yeni hesabatına görə insan immun virusu, viral hepatit və cinsi yolla ötürülən infeksiyalar üzrə qlobal səhiyyə sektorunun strategiyalarının həyata keçirilməsi ilə bağlı tədbirlər həyata keçirilir. Yeni məlumatlar göstərir ki, bir çox bölgələrdə infeksiya artmaqdadır. 2022-ci ildə Ümumdünya Səhiyyə Təşkilatının üzv dövlətləri 2030-cu ilə qədər yoluxmaların illik sayını 10 dəfə, yəni 7,1 milyondan 0,71 milyona endirmək kimi idealı hədəflər qoyub. Bununla belə 15-49 yaş arası böyüklər arasında infeksiya halları 2022-ci ildə 1 milyondan çox artaraq 8 milyona çatıb. Ən yüksək artım Amerika və Afrika bölgəsində baş verib. Yeni insan immun virusu və viral hepatit infeksiyalarının azalmasında müşahidə edilən azalma ilə birlikdə hesabat 2030-cu ilə dək dayanıqlı inkişaf məqsədlərinin müvafiq hədəflərinə çatmaq üçün təhlükələri qeyd edir. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus sifilis hallarının artması böyük narahatlıq doğurur deyib. Amerika Birləşmiş Ştatında beyninə implant qoyulan şəxsin fikirləri 25 dəqiqə ərzində oxuna bilib. İmplantın Parkinson xəstəliyindən əziyyət çəkən Jeffrey Kiefer'a quraşdırıldığı bildirilib. 71 yaşlı Kiefer'ın xəstəliyi səbəbiylə əməliyyat olunduğu və həkimlərin əməliyyatdan əvvəl beynində implantı sınamağa icazə verdiyi bildirilib. Precision Neuroscience tərəfindən hazırlanmış layer 7 cortical interface implantının üzərindəki elektrodlar Kiefer'in beyninə birləşdirilib. Çiplər beyində göndərilən siqnalları toplayarkən simsiz əlaqə vasitəsilə suni intellekt dəstəyi ilə proqrama göndərilib. Araşdırmada Kiefer'ın əlləri ilə etdiyi bəzi hərəkətlər monitorlarda ölçülən beyin siqnalları ilə uyğunlaşdırılıb. Sonra xəstədən əllərini tərpətmədən əvvəlki hərəkətləri etmək barədə düşünməyi istənilib. Kiefer hərəkət etmək haqqında düşünəndə onun beyin siqnallarının real vaxtda qeyd oluna və hərəkətlərlə uyğunlaşa bildiyi müşahidə edilib. Precision Neuroscience-ın yaradıcılarından biri olan Benjamin Rappaport, axtardığımız şey bu idi. Biz təsdiq etdik ki, beynin hərəkətə çevrilə bilməyən bir düşüncə olduğu zaman axtardığımız şey bu idi. Biz təsdiq etdik ki, beynin hərəkətə çevrilə bilməyən bir düşüncə olduğu zaman nə deməyə çalışdığını öyrənə bilərik deyib.
Balıq yağı əlavələri sağlam insanlarda ürək xəstəliyi və insult riskini artıra bilər. Təhqiqat, balıq yağı əlavələrinin ilk dəfə ürək damar xəstəliyi riskinin artması ilə əlaqəli olduğunu müəyyən edib. Yağlı balıqlar insan orqanizminin ehtiyac duyduğu omega-3 turşusunun ən yaxşı mənbəyidir. Samon, skumbre və alabalıq kimi yağlı balıqlardan əldə edilən balıq yağı iltihab əleyhinə təsirlər üçün, xüsusən də ürək damar xəstəlikləri, yüksək qan təzyiqi, anormal lipidlər və romatoid artrit olan insanlara tövsiyə olunur. BMJ Medicine jurnalında dərc olunan təhqiqata əsasən, balıq yağı əlavəsi yaxşı bir fikir kimi görünsə də, bu faydalı deyil. Qadın Parkinson xəstələrindən gələn qoxunu hiss edə bilir. Şotlandiyada yaşayan həkim Joy Milne yoldaşı evə gələn zaman ondan qəribə bir qoxunun gəldiyini deyib və ona bildirib ki, duş alsın. Lakin qoxu daha da kəskinləşməyə başlayıb. Zaman keçdikcə müəyyən olub ki, bu qoxunu qadından başqa heç kim ala bilmir. 12 il sonra yoldaşı Parkinson müayinəsi alan zaman bu xəstəlikdən əziyyət çəkən digər xəstələrdən də o qoxunun gəldiyini hiss edib. Bununla da Joy anlayıb ki, bu xəstəliyin qoxusunu hiss edir. Joy-un bu özəl bacarığını alimlər araşdırmağa başlayıb və Parkinson xəstəliyi ilə bağlı dəridə ifraz olunan molekulları suni intellekt köməyi ilə müəyyən etməyi öyrənib. Qəbizlik olan insan bir neçə səbəbdən bədbəxt olur. Həm bağırsaqları təmizlənmədiyi, həm də serotonin sintezinin dayandığı üçün. Bu sözləri rusiyalı həkim mütəxəssis Ruslan Maskutov deyib. Həkim əlavə edib ki, xoşbəxtlik hormonu olan serotonin bağırsaqlarımızda istehsal olunur. Həkim məsələ ilə bağlı öz təcrübəsini də bölüşüb. O deyib ki, baş ağrısı, apatiya, depressiya və həyata qarşı marağı olmayan bir pasiyenti uzun müddət nevroloq müalicəsi alsa da heç bir irəliləyiş nəzərə çarpmayıb. Həkim Maskutova müraciət etdi. Mədə bağırsaq traktında problem aşkarlanıb. Qəbizlik müalicəsindən sonra xəstənin baş ağrıları keçib və tədricən depressiv vəziyyəti, daimi kədər hissi də aradan qalxıb. Xanım o qədər gözəlləşib və cavanlaşmışdı ki, bir neçə həftə sonra o təkrar müayinəyə gələndə tanımadım, deyə həkim fikrini tamamlayıb. Masturbasiyanın xeyri və ziyanları açıqlanıb. Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov bu barədə sağlamolun.az saytına danışıb. Əksərən masturbasiya ilə partnyoru olmayan subay kişilər məşğul olur. Cinsi münasibəti olmayan insanların həftədə 2-3 dəfə masturbasiya etməyi patoloji bir hal deyil, amma bəzən buna aludə olan insanlar normal cinsi əlaqəyə girməyi istəmir. Bəzi hallarda evli bəylər də bunu edir. Normal cinsi əlaqədən həz almaq əvəzinə masturbasiyanı seçir. Bu normal hal deyil, deyə həkim bildirib. Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov masturbasiya ilə məşğul olan insanların üzləşəcəyi fəsadlardan da bəhs edib. Əgər kişilər aludə olarsa, normal cinsi əlaqədən yayına bilərlər. Bununla məşğul olan zaman partnyor olmadığı üçün insan daha çox orqazma çatır və bu erkən boşalma hallarına gətirib çıxarır. Həkim vurğulayıb ki, masturbasiyanın xeyirli tərəfləri də var. Bəzi erkən boşalan xəstələrdə masturbasiya məsləhət görülür, hansı ki, bu texnikadan istifadə zamanı normal cinsi münasibətdə erkən boşalmanın qarşısı alınır, deyə həkim bildirib. İlkin olaraq onu qeyd edək ki, masturbasiya ziyanlı deyil. Əgər aludə deyilsinizsə, həftədə 2-3 dəfə məşğul ola bilərsiniz, deyə həkim fikrini tamamlayıb. Dərman istehsalçısı tərəfindən maliyyəşdirilən bir araşdırmaya əsasən piyələnmə əleyhinə peyvəndlər insanlarda çəki itirməsələr belə infarkt və insult riskini azaldır. Təhqiqatçılar təklif olunan Vegovi və Ozempik markalar altında reseptlə satılan semaglutiti aşkar edib. Onlar həftəlik peyvəndlərin milyonlarla insanın ürək damar sağlamlığına fayda verə biləcəyini də söyləyib. İşə rəhbərlik edən professor John Zinfeld semaglutidin qan şəkərinə, qan təzyiqinə, həmçinin ürək əzələsinə və qan damarlarına birbaşa təsir göstərə biləcəyini söyləyib. London Universitet Kollecinin 41 ölkədən 44 yaşdan yuxarı 17604 nəfərin iştirakı ilə apardığı araşdırma artıq ürəyə faydalı olduğunu göstərib. Alimlər nəhayət aşkar edib ki, bu xəstəlikdən əziyyət çəkən bir çox insana fayda verəcək dərmanlar sinifi var. Bu, kardiologiya praktikasını dəyişdirən böyük bir irəliləyişdir.
Hamiləlikdən qorunmaq üçün ən ideal metodlardan biri dəri altı implantdır. Bu implant xüsusi applikator vasitəsilə dəri altına yeridilir və 3 il ərzində hamiləlikdən qoruyur. Bu barədə Baku City Hospitalın mama ginekoloqu Gülnar Əliyeva Sağlam Olunmaz saytına danışıb. O bildirib ki, dəri altı implantın tərkibi progesteron hormonudur və 99% hallarda hamiləlikdən qoruyur. Dəri altı implantın yerləşdirilməsi yerli keyitmə üsulu ilə aparılır, 3 dəqiqə ərzində icra olunur və pasient tərəfindən heç bir ağrı hiss olunmur. Bu vasitə istədiyiniz zaman həkim tərəfindən çıxarıla bilər. Çıxardıqdan təxminən 2 ay sonra hamilə qala bilərsiniz. Həkim vurğulayıb ki, dəri altı implant qoruyuculuğu ən yüksək vasitədir. Doğum və keysəriyyədən 40 gün sonra yerləşdirilə bilər. Hətta süd verən analar da rahatlıqla istifadə edə bilər. Yan fəsadları da var ki, bu implant sizdə olduğu müddətdə menstruasiya qanaması azala bilər. Faydası isə uşaqlıq və yumurtalıq xərçəngindən qoruyur, deyə Baku City Hospitalın mama ginekoloqu Gülnar Əliyeva bildirib. Rolların hazırlandığı ingredientlər sağlamlığa faydalı ola bilər, lakin diabetli insanların diqqətli olması çox vacibdir. Bu barədə rusiyalı gastroenteroloq Lyudmila Suxarukova danışıb. Rollarda olan hər növ balıq zülalları, D vitamini, sağlam omega yağ turşuları, fosfor, yod və maqneziumla zəngindir. Bu maddələr sümükləri gücləndirməyə və xolesterol səviyyəsini azaltmağa kömək edir, deyə gastroenteroloq bildirib. Adətən rollara əlavə edilən zəncəfil, maqneziyum, kalium və mislə zəngindir. Bu məhsul əzələ ağrısını azaldır. Vasabi iltihabı əleyhinə və xərçəng əleyhinə təsirlərə malikdir. Lakin rolları şəkərli diabet xəstələri yeməməlidir. Bu, onların hazırlamasında şəkər və düyü şirəsindən istifadə edilməsi ilə bağlıdır. Rollarda istifadə olunan düyü adi düyüdən fərqlidir. O, daha az qidalandırır, daha az protein və çoxlu karbohidratlara malikdir. Bundan əlavə, rolların həddindən artıq istifadəsi ciddi sağlamlıq problemlərinə səbəb ola biləcək yod artıqlığının yaranmasına səbəb ola bilər, deyə Suxarukova əlavə edib.